Salam dostlar, hər vaxtınız xeyir olsun. Əziz sürücülər, əziz qardaşlar, bəylər, siqnal həvəskarlar, siqnal sevərlər. Bu gördüyünüz aparat, yəqin bildiniz də, FIFA siqnalıdır. Onun motorudur və onun səs ucaldanıdır. Bilirsiniz ki, bu cür siqnallar, yəni tank-tank siqnalıdır, digər öz maşının radon siqnalından başqa, öz siqnalından başqa, digər siqnallar qanunsuzdur. Bax, deyim sizə, əziz dostlar, Daxişlər Nazirinin tapşırığı ilə və Bakı Şəhəri Dövlət Yol Polisinin tapşırığı ilə, idarəsinin tapşırığı ilə bu cür siqnallar avtomobillərdən sökülür və dayanacağa aparılır, cərimə olunur, orada saxlanılır. Və kiməsə də zəng eləsiniz, hansı dayınıza da, dostunuza da zəng eləsiniz, onun xeyri yoxdur. Birisi nəyə görə? Bax, evdə hamının körpəsi var, valideyni var, ailəsi var. Evdə yatan zaman, evdə istirahat edən zaman bu cür siqnalların gəlməyi yatmış körpəni, xəstə insanı, yaşlı insanları, adi özümüzü narahat edir. Çünki biz evə dincəlməyə, istirahat eləməyə gəlirsə, digər səslər qıraqdan gəlirsə, bu cür siqnalların, səs ucaldan, siqnalların səsi qıraqdan gələndə bizi narahat edir. Ona görə də, əziz dostlar, gəlin heç kim evində narahat eləməyək. Digər qanundan kənar siqnallardan istifadə eləməyək. Çünki bu qanun pozuntusudur. Gül kimi şəhərimiz var. Hər şəraitimiz var, Allaha şükür. Rahat gəzirik, sürürük. Biz xarici ölkələrdə, digər avtomobillərdə bu cür siqnallar eşitsək, necə baxarıq? Mədəniyyətsizlik kimi baxarıq? Gəlin biz mədəniyyətimizi pozmayaq və bunları istifadə eləməyək. Qanundan kənar çıxmayaq. Əziz sürücülər, təşəkkür edirəm. Bakı sığorta. Yarımçıq yox, tam sığorta.